Salam xanımlar, kanalıma, evime hoş gelmişsiniz. Səhər qalxdım, yumurtaları çıxartdım, koydum qazın yanına, biraz havalansın. Bir dənə də biskvit almışam, içərisindədir. Dedim vlog başladım, yoxsa bugün işim çoxdur, arxasını çəkib gətirə bilməyəcəm. Çayniki yudum, çay dəmləyəcəm, hələ buralarda yığışdırmamışam, hər yerdədir. Dedim, səhər qalxdım, dedim birinci biskvitləri pişirim. Evlərdə yığışdırım belə bunlar pişə-pişə. Çünki işim bugün çoxdur. Yoxsa nə vlog başlata biləcəm, nə biskvitlər soyuyub çatacaq. Bu da yağ qabımda yudum. Dedim içərisini təzdən yağı doldurub qoyaram. Siz nə edirsiniz əziz bacılarım? Siz necəsiz? İnşallah vaxtında çatdıra bilərəm bu vlogu. Bugün istəyirdim vlog atmayayım. Sonra dedim yox, az da olsa vaxtı bir dənə vlog atım. Videonu beğenip mənə dəstək olmağı unutmayın bu arada. İnşallah sevərək izləyərsiniz. Keçən vlogda bir xanıma söz vermişdim ki, tortların arası üçün şokoladın şerif hazırlanmasını sizə göstərəcəm. Qızlar, bu da rayon südüdür. Fikir verin. Göstərdiyim qədər başında yağı yığılıbdır. Mənə südü mama göndərir. Elə rayon südündən də hazırlayıram. Gidib bir də marketdən süd almıram. Burada da qapağını açmağa çalışıram. Qoymuşdum telefonu kənara. Baxın, üzərində qaymaq tutubdu. Sapsarı qaymağı qalxıb. İndi daha yaxşı görünür. Reseptin içərisində, ya daha doğrusu videonun içərisində deyəsən resepti vermişəm. Amma belə də deyim yenə də 3 stəkan süd götürürəm. 1 stəkandan 1 barmaq aşağı pesok götürürəm. Yəni şəkər dozu. Sonra 2 xörək qaşığı dolu-dolu un götürürəm. Kakao götürürəm. 1 paçka kakao ya 1 qaşıq, 1 dolu xörək qaşığı kakao. Elə bunlardır deyəsən. Bunları pişirirəm. Əlimi çəkmədən odun üzərində. 1 stəkan süd də götürdüm, kənara qoydum. Qızım kek istəyirdi. Dedim ona kek hazırlayaram. Gördüyünüz kimi 3 stəkan götürdüm. 1 stəkan da yenə pesok. Unu, pesoku, bir də kakaonu kənarda qarışdırıb elə südün içərisinə tökəcəm. Çünki onları kənarda qarışdırmayanda çox əziyyət verir. İçərisində topaqlanır. Amma unun içərisində kakaonu, pesokunu tökdükdə bir-birinə qarışır. Pesok unun topaqlanmağına icazə vermir də, imkan vermir. İçərisini elə bil dağıdıb parçalayır onun. Unu da çalışın dolu-dolu xörək qaşığı tökəsiz. Yəni resepti də dolu-dolu xörək qaşığıdır. Az tükəndə gec qatılaşır. İstəsəz biraz da unun əvəzinə, məsəl üçün, yarım xörək qaşığı ya bir çay qaşığı nişastı da tökə bilərsiniz. O da qarışımımızın tez bərkiməsinə kömək olur. Jeli kıvamında eləyir də. Biraz belə jelimsi alınır onda. Hə, qızlar, söz vermişdim bunda. Mən indi qalan südün hamısını eləyəcəm. Düzdür, amma ki, siz bir tortluq eləyirsinizsə, bu 3 stəkan südün günü hazırlasaz, sizə bəs eləyər. Yəni, bir tortun arasına polunu bəs eləyər istifadə etmək üçün. Mən hazırlayıram, qoyuram. Məsəl üçün, bu 2 litrlik südü mənə 2-3 gün gedir. Artığını da qoyuram xaladinikə. Belə xarab olmur orada. Yəni, 1-2 gün artıq qalsa sizdə buzdamaya da qoya bilərsiniz. Amma dediyim ki, məndə elə soyucunun normal gözündə olur. Çünki sipariş olur, çox şükür, qutarır. Burada da qızlar, kakaonu ələmədim və onun əziyyətini çəkirəm. Onu da niyə ələmədim? Biskvitləri əliyirəm, unu biskvitlər üçün. İçərisində də, daha doğrusu biskvitlərimdə heç bir kakaolu olmadığı üçün bu ələyi bulamamaq üçün tutdum içərisində tökdüm tənbəlliyimlə. Nədir ələk batmasın deyə. O da içərisində yumru-yumru qalıb. Vapşi kakaonu, sonra vanili, qabartma tozunu ələmək lazımdır. Çünki çox vaxt içərisində yumrulaşır, daşdaşır. Sonra ya xəmirin içərisində pişəndə də yumru qalıb adamın ağzında dağılacaq, ya da ki, belə adama əziyyət verəcək. Gərək elə bir 5 dəqiqəmizi buna ayıraq, qaşığın arxası ilə əzək. Nəysə, mən belə elədim, siz eləməyin.
Axın əzdim, tərtəmiz oldu. Heç bir daşlaşmış kakao qalmadı. Bunu da qarışdırmağı çırpıcı ilə eləyirəm. Onda daha rahat olur. Həm altı da yapışmır. Qızlar qatılaşana qədər yanında durub dayanmadan qarışdırıram ki, dibi tutmasın. Çünki buraxan kimi dibi tutur. Dibi də tutdu mu, acı dadıyır, yanıq dadı verir. Mən sizə bir tortun içinə gedəcək qədər sosun hazırlanmağını göstərdim. Amma məndə 3 qatı var. Yəni o gördüyünüz tukanın hamısını boşaltdım. 9 stəkan süt. Yəni 3 qatını elədim. Məndə tortlar tez-tez olur deyə qoyuram, işlədirəm, qalanını qoyuram buzdamaya. 1-2 günə qutarırım. Sus, maksimum 3 günə qutarır. Ona görə yəni işinizə siz də çox işlədirsinizsə belə çox hazırlaya bilərsiniz. Yox, az işlədirsinizsə, bir tortluq istəyirsinizsə, elə bir stəkan pesuk, 2 stəkan südü hazırlasaz. Yox, 2 stəkan deyirdi, 3 stəkan. 3 stəkan süd, 1 stəkan pesuk. Pesukun da başı bir barmaq əskiyi olurdu. 2 dolu xörək qaşığı un, 1 paket kakao. Yani bu qədər eləsəz, dediyim kimi də, hə, düşürənə qədər qarışdırırıq dayanmadan. Biraz qaynağa düşüb göstərəcəm onu da. Qaşıqdan gec damlamağa başlayanda altını söndürüb qoyuruq soymağa hazırdır. Qızlar bir yarım saatdir qarışdırıram. Şey qatılıb. Əsas da axıra yaxın tez-tez qarışdırmaq lazımdır ki altı tutmasın. Baxın. 1-2 dəqiqə də üzərində 1 dəqiqə belə qarışdırım, damızı poqquldasın, götürüm. Hələ ki poqquldamır. Şokolad sosumu qoydum soyuq bir yerə soymağa, gətirim dedim uşaqlara axşama yemək hazırlayım. Yarım kilo toyuğun sinə əti var idi, onu çəkdim. Üzərinə bir balaca kartof, bir də soğan çəkdim bir balaca. Bir də 2 dilim çörək çəkdim, duzunu, istiotunu vurdum. Qızlar nagis kimi pişirəcəm bu səfər, burada da qoymuşam yağa qızır. Yanıma bir dənə yumurta qoydum, onu yaxşı çaldım. 2 dənə çörəyin içərisini oxaladım, suxari əvəzi bir də haradasa yarım stəkan, bir stəkan un qoydum. Dedim, bu səfərdə bir də pişirim, görüm necə alınır. Heç belə pişirməmişdim də, yəni naqız kimi. Tavanı qoydum kənara, başladım hazırlamağa. Qızlar, adi də pişirirəm mən sinə ətini toyuğun, amma belə daha yaxşı idi. Həm artımlı oldu, həm də ki dadı da çox yaxşı idi. Təzə pişirəndə üzəri xırçıldılı, içi isə çox yumuşaq idi, qəşəng idi. Amma bizdə qızım hazırlıqda yoldaşım işdə olduğuna görə biraz gözləməli olduq. Baxdım ki, gözlədikcə üzünün xırt-xırtlı yeri də yumşaldı. Yəni, belə yumuşaq bir kotlet əmələ gəldi. Yəni, pişirməmsizsə belə də məsləhətlidir. Çox gözəl alındı belə də. Uşaqlar da bəyəndilər. Soruşdum ki, hansı cür xoşunuza gəldi? Sadə toyuq kotleti mi, yoxsa belə mi? İkisi də dedi ki, belə yaxşıdır. Biraz bitki yağı tökdüm içərisinə ki, əlimə yapışmasın. Əlimdə figura verirəm. Qızlar, mən 4 gün kəsib eləyirlər. Baxdım bir çox yerlərdə. Və mən kotlet formasında elədim, getdi. Dedim, bir də kimdi 4 gün bununla bir-bir bıçaqla kəsim hazırlayayım. Kotletdə gözümə biraz iyi gəldi. Dedim, toyuq ətidir, birdən dağılar demək olmaz. Ona görə başından qırdım, biraz kənara qoydum, unladım. Sonra çəngəl köməyi ilə əlim çox bulaşmasın deyən yumurtaya bulayıram. Düzdə əlim bulaşdı, nəyi var? Dəsi yenə də ehtiyat elədim ki, yəni ətlərə əlimdən yumurta keçməsin. Qızlar, 2 dənə tortum var idi. Çalışdım onlardan da çəkim. Düzü gələk gecəyə qaldı deyə çox elə belə dəqiq çəkə bilmədim. Baxıram ki, heç xoşuma gələn kimi çəkiliş eləməmişəm.
Amma var, yenə də çəkilişlər var. Ən azından iki rəqəminin kəsilib hazırlanmasını göstərmişəm. Çox adam üçün o çətin olur rəqəmləri kəsmək. Onu necə kəsdiyimi çəkmişəm. İnşallah sizlər üçün də yararlı video olar. İnşallah bəyənərək izləyərsiniz. Bu arada qızlar videonu bəyənməyi də unutmayın. Çünki baxıram 3000 izləmə var. Məsəl üçün heç 300 bəyəni yoxdur. 1000 nəfərə 100 nəfər heç bəyənməyib. Qurban sizə bəyənmirsinizsə niyə izləyirsiniz? İzləyirsinizsə ən azından əziyyətimə qiymət olaraq bir dənə videonu bəyənsəz. Mən də sevinirəm, mən də daha həvəsli olaram, daha həvəslə videolar çəkərəm. Daha yaxşı türklərin sözü olmasın, içəriklər ürətərəm. Fikirləşirəm, görüm nə maraqlıdır. Yəni, siz mənə dəyər versəz, mən də daha çox məsuliyyət hiss edirəm, belə deyim də. Daha yaxşı videolar çəkərəm, daha məsuliyyətli olaram. Kotletlər də belə qıpqırmızı qızartdım qızlar. Gördüyünüz kimi qəşək qızarır. Bu da hazır forması. Çox ləzzətli görünürlər. 3 dənəsi sadə oldu. Bu 3 dənəsi bunlara nə yumurta, nə suxari çatmadı. Bunlar isə suxarili, yumurtalı oldu. Möhtəşəm görünürlər. Yaxından da çəkim üçün. Görüm uşaqlar necə bəyənəcəklərmi. Yanına da dünən axşam kartof qızartsam da bu səfər yemək üçün belə kartof elədim. Adi qaydada qızardıram. Dünənçiləri sadəcə çıxdılar, atışdırdılar, belə deyim. Buna görə bunu böyrünə istədim, makaron eləyim. Sonra dedim, makaron getirməz. Sonra dedim, kartof püresi eləyim. Dedim, o da alınmaz. Elə yaxşısı budur. Burada yağ tökmüşəm. Yaxşısı budur dedim elə. Kartof qızartması eləyim. Uşaqlar da bəhbəhlə yesinlər. İçinə sarımsaq çəkmişdim dediyim kimi. Sarımsaq super dad verib buna. Həni qoxusu da vurur. Çox gözəl iyilənir. Keçək tortlarımıza. Qızlar qaymağı çalmışam. İçərisində də maloku qatmışam. Baxın necə bərkdir. Çalışın polunu çalasız bunu. Görürsünüz, heç sürüçüb düşmür. Sonra qatın malokosunu. Bir çox xanımlar deyir, bizdə alınmır. Çox yəqin ki, çox çalmışsınız ona görə. Polunu çalın, daha sonra malakosunu qaşıq-qaşıq əlavə eləyin. Qızlar belə biskvit bişirdim. Ölçüləri düz yadımda deyil, ona görə elə getdim, xət keşi götürdüm əlmə, dedim, bir xanımlar soracaq. Bunu ölçüm, ölçülərini verim. Gördüyünüz kimi 20, haradasa 19 yarım olub biskvit burası çəkilibdir. 20-nin enini uzununu göstərim sizə. 28-i eləmişəm, amma biskvit çəkilibdir. İstər-istəməz pişdikcə biskvit yığılır. 20-nin 28-ə belə bir 6 yumurtalıq biskvit hazırladım. 2 rəqəmini kəstim, hazırladım. Bunu da yağlı kağızdan hazırladım. Kəstim bu 2 rəqəmini. Yuxarısını qızlar yumru qabla kəstim. 2-nin əsas yuxarısı çətin olur. Başından biraz əlavə yer qalır. Onu da göstərirəm ki, burada bu artıq çıxan hissələri kəsib başına verəcəm 2-nin. Üzərinə qoyuram belə, kəsirəm. Tam bunu da çox yəqin ki, çəkməmişəm, amma belə kəsirəm. Üzərində çalışıram dəqiq kəsim ki, içim qəşəyə alınsın. Bu da qızlar kəstim, amma kənarlarını biraz artıq-artıq götürmüşəm ki, tort çox nazik olmasın. O artıq bu yerdə kəsib belə başına verəcəm. Yumru bir şəkildə kəsib 2-nin başını düzəldəcəm. 30-un 40-a da karupka almışdım. Karupkanın içərisində polunu yerləşdi. Dediyim kimi 6 yumurtanın biskvitini hazırladım. 3 yerə böldüm bunu da. Gördüyünüz kimi biskvitimiz də çox gözəl, yup-yumşaqdır. Qəşək biskvit çıxıbdı. Bu arada resept soruşan xanımlar 1 yumurtaya 35 qram pesok, 45 qram un vururam. Məsəl üçün 45-i vurursan 6-ya çıxır unun çəkisi, 40-35-də vurursan 6-ya çıxır pesogun 6 yumurtalıq olan çəkisi. O da başqa bir biskvitdə hazırlamışam orada. Qızlar, yığılmasını çəkə bilmədim, çünki bunu gecə səhərə işləmişdim. Amma tortumuzun son halı bu şəkildə oldu. Hövsələm çatmadı çəkməyə, həm də gecə tək oluram deyə istər-istəməz
başımı qatmaq üçün kino qoymuşdum. Serialları izləyirdim. Bu da tortumuzun son halı. Ağ kremlə kremlədim. Sarılarla biraz bəzək verdim. Kənarlarını da yaşıl kremlə bəzədim. Qızlar, şokolad toplu tortum var. Şokolad qəlibinin içərisini spirtlə sizib təmizləyirəm ki, heç bir mikrob qalmasın. Həm də ki, spirt uçurda bilirsiniz. Uçsun, geçsin, suda qalmasın. Safetkanı sula spirtlədim. Şey içlərini təmizləyirəm. Bunların içərisində nəsə qalanda topların üzərində poturcuq kimi, ya nə bilim, toz kimi görünür. Ona görə də qəşək silib təmizləmək lazımdır. Mən 3 dənə qəlibdən istifadə edəcəm. Məndə ki, toplar 3 boydur. Balaca var, böyük var, orta var, böyük var. Bu qəliblərdə də ən yaxşı olan bu böyük qəlibdir. Digər şeylərin, qəliblərin topu yaxşı alınmır. Qızlar, qoydum. Şokoladı əritməyə dedim, bunu da sizinlə çəkim paylaşım. Şokolad əritmənin püf noktası birinci şokolad təzə olmalıdır. Əvvəllər mən də eləyirdim, sonra bildim ki, məndə şokolad köhnə imiş, ona görə yaxşı ərimirmiş. Su qaynayandan sonra altını lap azaldırıq, dayanmadan qarışdıra-qarışdıra şokoladı əridirik. O da şokolad boyası idi, onun da içərisində biraz-biraz töküb. Bu rəngi aldım. Gördüyünüz kimi qızlar şokolad çox gözəl əriyib. Əsas məsələ dediyim kimi durmadan qarışdırırıq. Bir də altını alçaq xodda qoymaq lazımdır mütləq. Yoxsa şokolad çürüyür, düyür-düyür olur, heç cürə ərimir. Bir də ki, təzə şokolad. Mən neçə vaxt, 1-2-3 dəfə eləmişdim, yaxşı alınmamışdı. Qarışdırmadan eləyirdim. Bir də ki, şokoladım köhnə idi, ona görə məndə alınmırdı. Bunu da deyim. Yadınızda saxlayın, sizin də başınıza mənimki kimi elə hadisələr gəlməsin. Açdım mən bunu hazırlamamış, geçik videolar var YouTube-da, videolarını izlədim ki, görüm necə hazırlanır, mən nədə səhvliyə edirəm. Yəni, başıma gəldi, başmaqçı oldum. İndi püf nöqtələrini də sizə bir-bir deyirəm. Bu arada, əziz bacılarım, videonu bəyənməmisinizsə bir dənə like edin. Bir də səssiz bacılar, arada bir səs eləyin sizdə. Görürəm, həmişə sevinirəm. Baxıram ki, bir-iki nəfər yazıb ki, neçə vaxtdır, neçə ildir mən izləyirəm. Yazmırdım, birinci səfərdir yazıram. İnansız, mənə necə xoş təsir bağışlayır, necə sevinirəm ki, yəni izləmişsiniz, dəyər verib yazırsınız. Çox sağ olun, yazan əlləriniz, izləyən gözləriniz var olsun. Yaxşı ki, varsınız qızlar. Bu içərisində su qaynatdığım qabdı, isti idi. Elə isti olmasa da, yəni luboy bir qabın, arxası təmiz qabın qızdırırıq arxasını. Bu şarikləri bir-birinə yapışdırmaq üçün iki tərəfini də sürdürük qazanın arxasına. Görürsünüz qızlar, bunu deyirdim ki, toplar tam yumru alınmır. Məsələn, belə biraz uzun sov alınır. Bu da qəlibdəndir. Sürtdüm bir-bir qazanın arxasına, əritdim şokoladları. Sonra da tez ağza-ağza qoyuram. Ərimişkən bir-birlərinə yapışırlar. Bu əlavə boş yerlərini də əlimlə dolduruyorum. Baxın, qızlar, tam yumru alınmır. Demək istədiyim bu idi. Təzə aldığım qəlibdir bu. Elədiyim də təzə aldığım qəlibin şeylərdir. Onda da yaxşı alınmırdı. Bir dənə lap o dərin qəlibdə yaxşı alındı. Qəlib alanda fikir verin. Şokolad qəlibləri içi nə qədər dərin olsa, toplarınız o qədər gözəl çıxır. O qədər səliqəli, yumru, pürüst şeysiz çıxır. Yəni, bu fikir verin. Məndə biraz belə yaxşı çıxdılar. Onun orasından da çöp salacağım içərisinə, tortun üzərindən sürüçüb düşməsin deyə. Qızlar, tərkibini tortun göstərməmişdim. Tərkibi də bu şəkildə idi. Yəni, tortların hamısının tərkibi eyni idi. Bu da hazırladığımız şokolad sosudur. Bu da karamelimizdir. Gördünüz, şokolad sosumuz necə moşunu belə bərk çıxıb, qəşək çıxıbdır. Tərkibimiz də damla şokolad, qoz, bir də bu şeylər idi. Bu da tortumuzun hazır versiyası. Bu yaşılı da almaq üçün göy rəngdən, yaşıl rəngdən, qəhvəyə rəngdən istifadə elədim. Bilirəm, tam belə dolu-dolu vlog olmadı. Amma dediyim kimi, başım torta qarışanda çəkə bilmirəm. İnşallah
Gələn səfərçi vlogda geçək dolu dolu güzel bir vlog çəkəcəm sizlere. Hələlik sağ olun, sağlıqla qalın. Allah'a emanet olun.